Ulduz sayaraq gözləmişəm hər gecə yarı. Gez gəlmədədir yar, daha olmuş gecə yarı. Eşqin ki qərarında vəfa olmayacaqmış. Bilməm ki təbiyyət niyə qoymuş bu qərarı. Yatmış hamı bir, Allah oyaqdır daha bir mən. Məndən aşağı kimsə yox ondan da yuxarı. Eşqi var idi şəhriyarın güllü çiçəkli. Əfsus, qara yerləşdi, xəzan oldu baharı.